Bugün İranda nə baş verir? İran hansı münasibətlərin, hansı problemlərin astanasındadır? Təşəkkür edirəm. Yəni bildiyiniz kimi hal-hazırda İranda baş verən proseslər əslində həbs olunan və eyni zamanda zorakılığa deməli məruz qalmış xanımın, gənc bir xanımın öz həyatını itirməsi ilə yəni başladı. Və tez bir zamanda əsasən gənclərdən ibarət olan elektorat və İranın mərkəzi əyalətlərində deməli başlayan bu deməli etirazlar təqribən 2-3 gün sonra İranın digər əyalətlərinə də yayıldı və artıq daha böyük bir elektoratı, daha böyük bir kütləni, müxtəlif yaş özü də kateqoriyasına aid olan yalnız gənclər deyil, deməli böyük deməli auditoriyanın kütləni əhatə eləməyə başladı. Hal-hazırda hətta biz belə deyə bilərik ki, İranın yalnız mərkəzi əyalətlərində deyil, eyni zamanda cənubunda da, şimalında da və digər əsasən müəyyən etnik deməli mənsubiyyəti fərqli olan deməli vilayətlərdə də artıq bu proseslərin başlamasının şahidi olmaqdayıq. Maraqlı məqam ondan ibarətdir ki, yəni əgər təhlil edərsək prosesləri, maraqlı məqam ondan ibarətdir ki, əgər proseslərin ilk iki günü əsasən tələblər, yəni etirazçıların irəli sürdüyü tələblər, qadınların hüquqları ilə bağlı idisa və ya müəyyən mənada biz bir siyasi tələblərin irəli sürülməsinin də əsasən İrandakı iqtidarla bağlı siyasi tələblərin də irəli sürülməsinin şahidi olurduqsa, artıq 2-3 gündən sonraki proseslərdə tamamən başqa bir tələblərin və hətta daha fərqli münasibətlərin ortaya çıxmasının şahidi olduq. Məsələn, tutaq ki, İrana məxsus atributların yandırılmasından tutmuş, artıq müəyyən mənada hətta birbaşa mövcud sistemi hədəf alan və ya bu mövcud sistemin sistemə qarşı olan tələblərin və şuarların irəli çıxmasını gördük. Məsələn, biz bunu gördük Əhvazda, biz bunu gördük sonraki mərhələlərdə Bəlucistanda, biz bunu gördük Kürdistanda, müəyyən mənada deməli İranın şimalında, Güney Azərbaycanda. Yəni bu proseslər artıq belə deyək, daha fərqli və daha geniş bir boyut almağa başladı. Əlbəttə ki, görünən nəticə ondan ibarətdir ki, bu həm də bir növ etnik qarşı durma yaradıb İran daxilində və bu da bir çox etnik xalqları narahat eləyən əsas məqamlardan biridir. Onlara qarşı tolerantlığı nümayiş olunmadığının şahidi oluruq. Əslində bu istiqamətdə nə baş verir? Bilirsiniz, burada belə bir məqamı qeyd etmək və xüsusi vurgulamaq lazımdır ki, İran özü çox millətli bir ölkədir. Və İranda çoxlu sayda deməli xalqlar və millətlər yaşayır. Lakin təəssüf ki, İranda mövcud olan məhz milli problemlər və eyni zamanda sosial problemlər və eyni zamanda müəyyən dini məzhəbsəl problemlər bu və ya başqa dərəcədə hər hansı bir şəkildə bir problemli bir vəziyyət yarandığı zaman həmin o tələblərin irəli çıxmasına şərait yaratmış olur. Çünki illərdir deməli yığılmış problemlər var, illərdir həllini gözləyən problemlər var və həmin problemlərin həll edilməməsi nəticə etibarilə sizin qeyd etdiyiniz kimi etirazlar, məsələn, tutaq ki, sosial problemlərlə bağlı etirazlar başlayır və bu ilk növbədə eyni zamanda etnik hüquqlarla bağlı, milli hüquqlarla bağlı məsələlərin də qabardılmasına gətirib çıxardı. Və ya məsələn, cinsi diskriminasiya ilə bağlı etirazlar başlayır və o avtomatik ardınca yenə də milli hüquqlarla bağlı, etnik hüquqlarla bağlı problemləri gətirib çıxardı. Yəni bütün bunlar hamısı onu deməyə əsas verir ki, bugün deməli İranda sözün həqiqi mənasında və zaten gələn informasiyalarda ümumiyyətlə İranla bağlı xəbərlər də bunu təsdiq edir ki, İran öz daxilində kifayət qədər ciddi sosial problemlərlə yanaşı eyni zamanda milli problemlər var. Və bu milli problemlər öz həllini gözləyən problemlərdir. İranla bağlı kifayət qədər analitik yazılar, şərhlər verilir bu son dövrdə. Məsələn, mən onları izləyirəm diqqətlə. Məsələn, burada təbii ki, xarici təsirlər öz rolunu oynayır. Amma məsələ bundadır ki, müəyyən mənada indiyə qədər yığılmış olan həmin bu etnik və milli problemlərin həll edilməməsi də proseslərin daha kəskin və daha radikal rəng almasına gətirib çıxardır, səbəb olur.
Yani bu mənada mənə elə gəlir ki, hər halda o milli tələblərə müəyyən mənada qulaq asmaq lazımdır və bu milli problemləri həll etmək lazımdır mərhələli şəkildə. Vüqar müəllim, artıq bütün İrana bu etiraz aksiyaları bürüyüb, amma sizin dediyiniz analitik yazılar biz diqqət yetirsə, bu etirazların mərkəzi Təbriz görünür və İran hökuməti, polisi bu insanlara qarşı daha qəddar görünür. Sizcə səbəb nədir? Bir məqamı qeyd edelim ki, o görüntülər hamımız izləyirik, yəni bütün vilayətlərdə yəni bu proseslər var, amma təbii ki, Güneydə biraz o daha fərqli bir boyutda gəlir. Niyə? Ona görə ki, ümumiyyətlə İranın şimalı, Güney Azərbaycan bölgəsi hər zaman inqilablar beşiyi və inqilablar məskanı olub, bilirsiniz. Ümumiyyətlə 20-ci əsrin əvvəllərindən başlayaraq və eyni zamanda daha həssas yanaşılır və üstəlik də ki, orada olan yəni iqtisadi problemlər də bu və ya başqa dərəcədə öz həlli. Məsələn, Urmiya gölü ilə bağlı bilirsiniz, çox ciddi bir ekoloji problem var. Birləşmiş Millətlər Təşkilatında dəfələrlə bu problem qaldırılıb, UNESCO səviyyəsində dəfələrlə bu problem qaldırılıb. İranın öz daxilində bu problem çox ciddi şəkildə müzakirə olunur. Bununla bağlı İran millət vəkillərinin bununla bağlı açıqlamaları var. Yəni, bu istər-istəməz özü ilə bağlı həmin, məsələn, Urmiya gölü problemi. İstər-istəməz özü ilə bağlı eyni zamanda paralel başqa problemlər də gətirir. Məsələn, tutaq ki, Urmiya bölgəsi ətrafında duz fırtınalarının yaranması. Eyni zamanda müəyyən mənada bu həm də deməli, müəyyən xəstəliklərin yayılmasına gətirib çıxardır insanların özündə. Köçmələrə gətirib çıxardı. Yəni, insanlar o ətrafda olan kəndlərini boşaltmaq və oradan köçmək, başqa yerlərə getmək məcburiyyətində qalırlar. Bu hələ problemin bir tərəfidir. Başqa problem, məsələn, orada müəyyən mənada işsizlik məsələsidir, əmək haqlarının azalması məsələsidir. İri layihələrin müəyyən mənada maddi problemlər səbəbiylə ertələnmələri məsələsidir ki, bununla da bağlı tez-tez, məsələn, müxtəlif fabriklərdə, zavodlarda biz orada çalışanların müəyyən mənada etirazlarıyla bağlı xəbərlər də oxumuş oluruq. Yəni, bu səbəbdən bir qədər daha həssas deməli, yanaşılır əslində bu məqamlara, məsələn, İranın şimalı və Güney Azərbaycan bölgəsində. Mən istəyərdim ki, həm də Ermənistan-İran münasibətlərindən danışaq, çünki az öncə məqaləni də təqdim edərkən orada vurğulanır ki, BMT Baş Assambleyasında rəisi və Paşinyan görüşü reallaşdı və bu bir mənalı qarşılamır. Əslində, İran və Ermənistan birliyi region üçün hansı problemlərə gələcəkdə yol aça bilər? Xatırlayırsınızsa, deməli, Viyana razılaşmasından, Amerika Birləşmiş Ştatları Viyana razılaşmasından çıxdıqdan sonra və ondan bir müddət sonra İran həmin razılaşmada, deməli, razılaşmadan çıxdığını bəyan etdikdən sonra eləsin verilişdə mən qonaq idim və orada biz bundan sonraki mərhələdə Qərbin İranın münasibətdə hansı həmlələr etməsi ilə bağlı müzakirələr aparırdı və bir neçə istiqamət bildirmişdim və bu istiqamətlərdən də biri məhz sosial və etnik problemlərin qabardılması məsələsi, deməli, idi. Yəni, bugün İranın daxilində doğrudan da belə bir proseslərin getdiyi bir zamanda İran rəsmilərinin tez-tez Cənubi Qafqazla bağlı qırmızı cizgilər elan etməsi və ya Ermənistanla bağlı Ermənistanla sərhəddin qırmızı cizgi olmağını bildirməsi açıq deyim bir qədər qəribə səslənir. Məsələ ondadır ki, bəli, İran Cənubi Qafqazda marağı olan bir ölkə kimi təbii ki, özünə müttəfiq seçmək hüququna malikdir. Bu bir mənalıdır. Amma maraqlı məqam ondan ibarətdir ki, yəni Azərbaycan və İranı müəyyən bir tarixi bağlar birləşdirir. Və bu bağlardan irəli gələrək 30 il ərzində Azərbaycanla İranın sərhədləri faktiki olaraq nəzarətsiz bir ərazi olub. Həmin deməli, ərazilərdə müxtəlif terror qruplaşmaları və o terror qruplaşmaları ki, eyni zamanda zaman-zaman İranın özünə də təhdid oluşturub, bunu mən xüsusi vurğulamaq istəyirəm, İranın özünə belə təhdid oluşturan həmin terror qruplaşmaları üçün ermənilər Qarabağda kamplar təşkil ediblər və orada onlara xüsusi təlimlər keçiblər. Bundan başqa narkotrafik kimi oradan istifadə edilir. Müxtəlif narkotik plantasiyaları olub ki, bunun özü də İran üçün, elə indinin özündə də bir problem olaraq təəssüf ki, qalmaqdadır. Yəni, belə məqamların olduğu bir zamanda İran bu 30 illə ərzində qırmızı cizgi ilə bağlı heç bir bəyanat vermədiyi halda, hal-hazırda Azərbaycanın haqlı olaraq regionun inkişafı üçün və region ölkələrinin inkişafı üçün onların müxtəlif iqtisadi platformalarda əməkdaşlıq perspektivini yaradan çox iri transmilli layihələri regionuna gətirə biləcək Zəngəzur dəhlizi layihəsini dediyi halda İranın bu məsələ ilə bağlı manipulyasiya edərək sanki yəni biz sərhəddi dəyişdirməyə cəhd göstərilmişik kimi bir münasibət sərgiləməsi əslində anlaşılan deyil. Burada mən bir məqamı da vurğulamaq istəyərdim ki, ümumiyyətlə İran-Ermənistan münasibətləri bildiyiniz kimi hər zaman yaxın olub.
yəni müəyyən mənada yaxın olub və Cənubi İranın ümumiyyətlə Cənubi Qafqaz siyasətində Ermənistana xüsusi bir münasibət var. Əsasən 90-cı illərin əvvəllərindən başlayaraq biz dəfələrlə bu münasibətin şahidi olmuşuq. Amma indinin özündə bir reallıq var. Bir reallıq var və qeyd etmək lazımdır ki, bu reallıq region əslində bu reallığın qəbulu region ölkələrinin özünün daxilində olan müəyyən sosial və hətta mən deyərdim ki, iqtisadi, ekonomik problemlərin həlli üçün çox geniş imkanlar aça bilər. İranın özü üçün də. Yəni məsələn belə qaydaq yəni bu etirazlara. Etirazlarda irəli sürülən əsas tələblərdən də biri məhz sosial problemlər məsələsidir. İqtisadi problemlər məsələsidir. Çünki Amerika Birləşmiş Ştatlarının Avropanın sanksiyaları İran iqtisadiyyatına öldürücü zərbələr vurur. Və oradakı olan məsələlərin işləməməsi, oradakı insanların məvacib ala bilməsi. Yəni bu cür layihələrin əslində olması müəyyən mənada İranın özü üçün də müəyyən iqtisadi imkanlar əldə edə bilər. Belə bir məqamda süni şəkildə heç bir əsası olmayan qırmızı cizgi məsələsinin qabardılması, problemlər, öz problemləri yəni ortada olur. Qırmızı cizgi məsələsinin qabardılması əslində müəyyən mənada baş verən proseslərə və ümumiyyətlə yeniliklərə adekvat və obyektiv münasibətin sərgilənməməsi deməkdir. Qarməm, sizcə İran bu problemləri həll etməsə, gələcəkdə bu ölkə nə gözləyir? Hal-hazırda görünən budur ki, yəni belə deyim, əgər bir dialoqa getmək əslində bir zəruriyyəti yaranıb. Yəni, baş verən prosesləri biz təhlil edərkən görə bir mənalı şəkildə vurgulamalıyıq ki, bir dialoga getmək zəruriyyəti yaranıb və təbii ki, bu zaman bu dialogda ən vacib məqam da məhz müəyyən islahatların keçirilməsi məsələsi olmalıdır. Bu islahatlar həm siyasi, həm məsələn, bayaq qeyd etdiyimiz milli hüquqlarla bağlı və ən əsası da iqtisadi deməli, islahatları özündə əhatə eləməlidir. Hesab edirəm ki, yəni bu islahatların keçirilməsi, bu və ya başqa və uğurlu bir dialoqun qurulması, bu və ya başqa dərəcədə mövcud olan gərginliyi daha azaltmış bir azaldaraq, yəni yüngül bir tempə sala bilər. Amma bir daha təkrar edirəm ki, hazırda gedən proseslər onu deməyə əsas verir ki, kifayət qədər ciddi tələblər irəli sürülür. Kifayət qədər ciddi, yəni biz görüntülər görürük, şahidi oluruq hər gün belə bir görüntülər göndərilir müxtəlif kanallar vasitəsilə. Sosial media vasitəsilə. Yəni, bütün bunlar hamısı əslində hələ proseslərin bir müddət gedəcəyini də deməyə üçün yəni, əsaslar verir.